Herkese selamlar. Herkes yeniden hoş gördük. Bugün artık Kaggle Marathon 3. dersiyle devam edirik. Bugün yine Murat'la birlikteyiz. Hoş gördük Murat yine. Murat desin biraz meşguldu. Ona biz devam edelim. Bugün Introduction to Machine Learning olacak. İlk dersin ibarətdir. Bugün ve sabah olacak. Sonra da eyni saatlerde yine de sizi gözleyirik. Biraz kısa informasiya verin. Siz videonun altında geçmiş ötən iki dərsi, Python'un birinci ve ikinci dərsi tapa bilirsiniz. Ondan əlavə Kaggle Marathon haqqında kiçə bir məlumat var. Ve eyni zamanda orada coding section'da Murad'ın yazdığı kodları siz live olarak izləyə bilirsiniz. Diğer videoların altında da eyni resurslar mövcuddur. Her hansı bir sualınız olarsa bura yazarsınız. Mən çalışacağım ki Murad'a yönləndirim onları ve bütün sualları cavablandıraq. Yine de kesin defa olduğu kimi 15 dakikadan bir fasile edecek, sizin suallarınızı cevaplandıracak ve devam edecek. Mövzuna alakalı eğer başlamanızda ve herhangi bir sualınız varsa gözleyelim, sual verebilirsiniz ve ondan sonra sahneyi burada bırakacağım. Değil bir değil. Okey, böyle bakıram ki heç kesin sualı yoxdur. Murat paylaşım ekranı. Olar, olar. Başlayalım da dersimize. Başlayalım, okey. Mən ayrılıram. Birazdan sən ancaq ekranımı saxlayacağım. Sən de artık olmayacaksın ekranı, nəzərə alarsan. Tamam. Prosesor səndə ekran qara görünür, nəsə yoxsa... Yox, whiteboard açmışam ona görə. Okey, o oldu. Okey, onu mən ayrılıram, səhnə sənində. Tamam, tamam. Deməli, bugünkü dərsimizdə biz machine learning introduction eləyəcəyik. Yəni, machine learning haqqında danışacaq ki, təməl bilgilər nədir? Ümumiyyətlə, machine learning anlayışı barədə. İlk əvvəl, onu demək istəyirəm ki, machine learning anlayışını dedikdə, bu yenə sadəcə əvvəl dərsdə dediyimiz kimi, data struktur və alqoritmaların alqoritmalardan başqa bir şey deyil. Necə yəni data strukturlar müxtəlif formalardadır və onları riyazi alqoritmalarla biz müxtəlif formalarda manipulasiya edirik və onlardan istədiyimiz nəticələri alırıq. Bir dəqiqə. Ekran yəqin ki görünür. Okey. Deməli, başlayaq dərsimizə. Bugün bizim dərsimiz machine learning-dir. Machine learning. Ümumiyyətlə machine learning adından göründüyü kimi yəni o çətinliyi yoxdur. Yəni mahiyyət necədir? Bizim əlimizdə datalar olur və biz o datalardan istifadə edərək müxtəlif nəticələr əldə edirik. Machine learning alqoritmalarından istifadə edərək. Məsələn, bizim ilk öncə baxmalı olduğumuz datadır. Biz datanı danışdırmalıyıq. Belə bir söz var ki, deyir, yəni dataya nə qədər işgəncə eləsən, as soon as, yəni tezliklə o artıq etiraf edəcək. Yəni öz haqqında məlumat verəcək. Datanın öz haqqında məlumat verməsi isə biz statistika vasitəsilə, indi bu girişdə ilk olaraq bunları izah edeyim, statistika vasitəsilə alırıq. Statistika vasitəsilə datadan məlumat alınması nə deməkdir? Bizim əlimizdə datalar olur, məsələn, müxtəlif formalı datalar olur və biz o dataları statistikanın köməyi ilə artıq analiz edirik. Yəni, datanın ümumi statistik durumu haqqında məlumat əldə edirik. Statistikada isə bu hissədə iki hissəyə bölünür. Descriptive statistik, bir də inferential. Inferential statistik. Descriptive statistikada biz əsasən datanı danışdırırıq. Data öz haqqında bizə məlumat verir. Özündəki məsələni tutalım ki, əgər biz datanı əldə elədik, orada ilk baxmalı olduğumuz nöqtələr nədir? Məsələn, baxırıq ki, hər kolumda bizdə null value-lar olmasın. Null value-lar nəyə deyirlər? Məsələn, biz ümumiyyətlə ilk null value-ya getməmişdən qabaq, kolum və row anlayışlarına baxaq. Kolum və row.
Məsələn, buradan bizim datamızdır. Bunu belə götürək. Məsələn, buradan indeksdir. Burada indeks olur. 0-1-lərdən başlayır. 0-1-2-3. Məsələn, burada Bakının əhalisi. Bakının əhalisi, məsələn, buradan survey elədiyimiz insan şəxslərin adları. Bu şəkildə. Burada isə onların boy ölçüləri. Məsələn, burada 1.80, 1.75, 1.50, 1.90. Məsələn, burada da weightlər olsun, yəni çəkilər olsun. Məsələn, 78, 94, 85, 64, bu şəkildə. İndi burada bizdə kolumlar nədir, rollar nədir? Bizdə kolumlar burada datanın izah edici formalarıdır. Məsələn, burada nədir? İndeks Bakının əhalisi. Məsələn, Bakının əhalisi nəyi izah edir? Artıq müəyyənləşdirir ki, bunun altındakı kolum da, yəni bu hissədə, Bakının əhalisinin şəxslərin adlarıdır. Burada onların boylarının yazılması, bu kolumun yazılması nə deməkdir? Yəni burada onların boy ölçüləri göstəriləcək. Burada weight-in yazılması nədir? Onların çəkiləri göstəriləcək. Biz burada nəyə baxırıq? Deməli, bunlar izah edici olduğu üçün bunlar artıq kolumlar olur. Datanın kolumları. Və bizə datamızın ümumi mənzərəsini bəxş eləyir. Deməli, burada hər bir row isə, kolum bu hissədir, rowlar da isə bu hissələrdir. Altındakı rekordlar, məsələn, bu hissələrin hamısı rekordlardır. Məsələn, bu birinci row, məsələn, bu sıfırıncı row buradan gedir, bu birinci row, ikinci row, üçüncü row, dördüncü row. Və bu rowlar nəyə təqdim eləyir? Rowlar kolumların, rekordların, yəni value-ların. Rekordların və yaxud da value-ların. Burada məsələn, biz burada value-ların görə bilirik. Deməli, nəyə anlayışların bildiyi? Kolum və row. Əgər datamız kolum və row sistemindən hazırlanıbsa, yəni bu şəkildədirsə, onda deməli bizim datamız data frame şəklindədir. Data frame. İndi bunların çox dərinliklərinə getməyəcəm təbii ki. İlkin anlayışları, məsələn, machine learning-i başa düşmək üçün birinci statistikadan başlamaq lazımdır ki, biz bunu nəyə görə istifadə edirik, datanı necə biz handle edirik ki, biz ondan məlumatlar çıxarda bilirik. Deməli, nə oldu? Bizim statistikamız iki hissəyə bölündü. Descriptive və inferential statistik. Descriptive statistikada əsasən biz bu data frame şəklində olan datalardan özü haqqında məlumat əldə edirik. Məsələn, bu tutalım ki, Bakının əhalisinin, məsələn, burada boy ölçülərini göstərir. Orta boy nədir, misal olaraq? Məsələn, burada quantile anlayışları var, quartile anlayışları var, range anlayışları var, mean, median anlayışları var və bu anlayış, statistik anlayışlar nəticəsində biz datadan məlumat əldə edirik. Descriptive statistik nə oldu? Məlumat əldə edirik. Inferential statistikada isə biz artıq machine learning-ə daha yaxındır. Məsələn, burada bir çox AB testingləri olsun, bir çox test əməliyyatları aparılıq modellərə uyğun olaraq. Inferential statistika isə artıq bizim, yəni test etdiyimiz və machine learning modellərinə daha yaxın olan statistika bölümüdür, yəni belə. Deməli, biz nəyi öyrəndik? Birinci, biz data əldə eləməliyik. Data da həmişə, yəni bu data frame şəklində olmur. Yəni, bizim məqsədimiz nə olur? Əgər bizə hazır data bu şəkildə gəlibsə, data frame şəklində gəlibsə, data frame şəklində nəyə deyirlər? Kolum və rollardan təşkil olunur. Biz artıq başlayıb bunu analiz eləyib, öz modelimizi qura bilərik. Yox, əgər sual olunur, məsələn, bizdə datalarımız data frame formasında gəlmir, məsələn, şəkillər formasındadır və yaxud da hər hansısa bir digər formada, onda biz nə eləməliyik? Bizim ilk öncə məqsədimiz onu, məsələn, data frame formasına salmaqdır, structure data. Yəni, burada hansı qruplara bölünür datamız? Structure data. İkinci olaraq isə unstructured data. Unstructured data. Yəni, structured data bizim bildiyimiz kolum və rollardan, indi baxdığımız kolum və rollardan, unstructured data isə bir çox nümunələrə aiddir, şəkillər, videolar və bir çox məsələlərə aiddir. Deməli, biz nə oldu? Proses necə davam edir? İndi yəqin ki, bunu silə bilərəm. Birinci, buradan ilk anlayış vermək istədim ki, bu introduction hissəsi anlaşılan olsun. Çünki orada ancaq kodlardır və izah formatı yoxdur. Aha. Deməli, biz nə yazdıq? Datamızı əldə elədik. Bizim proseslərdən ibarətdir. Datamızı əldə elədik. Bu birinci proses. Bundan da qabaq proses var, o heç. Data əldə elədik.
İkinci olarak ne olur? Data structured data formasında değilse biz onu unstructured data datasa biz unstructured data'ya çeviririk. Bu hissədə ikinci hissədə nə baş verir? Datamızı analiz edirik, orada null value-ları doldururuq, ondan sonra hər hansısa bir lazımsız kolumları çıxardırıq. Əgər 3 kolumu, 1 kolumu da yaza biliriksə, məsələn, müxtəlif funksiyalardan istifadə edirik. Artıq ondan sonra biz nə edirik? Modelə hazır formaya gətiririk. Machine learning modellərinə hazır forma, alqoritmalarını hazır formaya gətiririk. Ümumiyyətlə, model necə başa düşür? Əsas sual budur. Bunu deməmişdən qabaq bir şey qeyd eləmək istəyirəm ki, biz hər hansısa bir şey öyrənəndə onu tam öyrənə bilmərik. Yəni, bütün hər şeyi onun haqqında bilə bilmərik. Burada bizim ən üstün bacara biləcəyimiz şey sistemi başa düşməkdir. Birinci sistemi başa düşməkdir. Məsələn, biz model qurmaq istəyirik. Məsələn, birinci sual verməliyik ki, model nə istəyir? Model necə işləyir? Model nə istəyir? Model necə formalaşır? Model necə başa düşür? Bu suallara cavab verildikdən sonra biz artıq modellərimizi düzgün qura bilərik. Geniş yayılmış anlayış budur. Generalized model. Generalized model nəyə deyirlər? Yəni, sən bir machine learning modeli yaradırsan, tutalım ki, məsələn, problemimiz nə haqdadır? Bakının evləridir, məsələn. Bakının evləridir. Burada, məsələn, evlərin qiyməti 2006-da 98 minlə başlayır. Məsələn, tutalım ki, 300 minə qədər davam edir. Artıq burada bizim əlimizdə datalar var. 2006-ya aid datalar var. Biz bu 2006-ya aid datalar sayəsində artıq 2023-ü misal olaraq, təxmin edirik ki, burada artan, məsələn, rifah, ondan sonra, məsələn, hər hansısa bir iqtisadi bazarın genişlənməsi və yaxud da müxtəlif iqtisadi amillər sayəsində insanların gəlirlərinə mütənasib olaraq evlərin qiymətdə qalxır və əlimizdə bu şəkildə data var. Bu data sayəsində biz, məsələn, 2006-cı ilin datalarından istifadə edib, 2023-cü il həmin evlərin, məsələn, həmin ərazidə yerləşən evlərin qiymətlərini təxmin edə bilərik model sayəsində. Bu, məsələn, bu bizim ilk, məsələn, taskımız olsun düşünmək üçün. Deməli, əlimizdə evlərin əvvəlki illərə görə qiymətləri və dataları var. Hansı amillər səbəb olub? Məsələn, 2006-da 2006, 2007, 2008, 2009 məsələn, dataları var. Və orada hansı amillər səbəb olub ki, məsələn, evin qiyməti qalxıb. 2006-da, məsələn, bir evin qiyməti 98 min idisə, 2007-də 113 min olub. O səbəblər nədir? Hansı səbəblər, məsələn, təsir göstərib ki, evin qiyməti qalxsın? Deməli, model, biz bunu necə başa düşdük? Yəni, söz şəklində, cümlə şəklində başa düşdük də, məsələn, evin qiyməti nəyə görə qalxdı? Biz, məsələn, onu özümüz təsvir edə bilərik ki, bir-birimizə izah eləyəndə, məsələn, insanların rifahı qalxdı, həmin yerin, məsələn, dəyəri qalxdı, iqtisadi amillər bir neçə. Amma model bu şəkildə başa düşmür. Modelin, məsələn, maşının başa düşə biləcəyi deyil, rəqəmlərdir. İndi buna gələk, bir dənə bunu siləyim. Maşının rəqəmlərlə başa düşür. Məsələn, bizim əlimizdə o bayaqçı göstərdiyimiz datalar var idi. Bakının əhalisi, onu veyti, boyu və çəkiləri. Bizim bunlarda ilk eləyə biləcəyimiz şey, məsələn, onların hamısını rəqəmlərə çevirməkdir. Deməli, nə oldu? Model, yəni machine learning modelləri, machine learning-in özü rəqəmlərlə bizdən datanı istəyir. Daha dəqiq desək, 0 və 1-lərə. 0 və 1-lərdə olan datalar machine learning üçün ən ideal data formatıdır. Artıq, yəni, maşının, yəni, öyrənmə dili bu şəkildədir deyə, yəni rəqəmlər 0 və 1-lərlə olduğuna görə, artıq ən düzgün təxmin edə biləcəyi data 0 və 1-lərdən təşkil olunan data sistemləridir. Bizdə məqsəd nə idi? Bunu təkrarlayaq. Generalized model yaratmaq. Generalized model nə idi? Məsələn, indi tutalım ki, 2023-ün dataların biz verdiyi modelə, burada öyrətdiyimiz modelə. İndi modeli necə öyrəndiyini onu da izah edəcəm. 2023-cü ilin modelin verdiyi dataların modelə. Model təxminləri ki, məsələn, 2023-də bu evin qiyməti olacaq, məsələn, 144 min. Bu generalized model nəyə deyirlər? İndi məsələn, biz müxtəlif formatdır. İndi Bakının yox, məsələn, bunu Bakının datasını göndərmişəm də. Məsələn, Bakıda olan evlərin. Bakının yox, məsələn, tutalım ki, məsələn, Neftçalanın datasını göndərirəm, evdəki evlərin.
Artıq Neçilan datasını göndərəndə görəcəm ki, modelim düzgün təxmin eləmir. Müxtəlif səbəblərdən də təbii ki. Modelim düzgün təxmin eləmir, səhv yanlış mənə nəticələr verir. Bunun səbəbi nədir? Mən generalized model yaratmamışam. Əgər generalized model yaratsaydım, o müxtəlif bu tipli məntiqlə olan bütün problemləri həll eləməli idi. Deməli, machine learningdə bizim əsas hədəfimiz model yaradanda generalized modelin yaradılmasıdır. Bir də ki, machine learning məsələn necə tam təxmin edir? Bunu siləyim. Məsələn, burada bizim datalarımız var. Bayaq dediyimiz kimi data frame formatında da, data series formatı da var. Bunlara nəzər yetirmək lazımdır. Deməli, index, Bakının əhalisi, onların boyu və çəkisi. Çəkisi. Deməli, və tutalım ki, ya da belə eləyək, bu misaldan getməyək. Başqa misal götürək. Məsələn, burada daha anlaşıqlı olsun deyə buradan bu datadan istifadə eləyək. Məsələn, şəxsin adı və burada indeks olsun məsələn. Şəxsin adı, bunlar adlardır, belə yadımızda saxlayaq. Burada onun təcrübəsidir, iş təcrübəsidir. Məsələn, bu 6 il, bu 7 il, bu 4 il, 3 il, 2 il, 1 il. Məsələn, bu dil bilgisi olsun. Məsələn, neçə dil bilir? 2 dil, 1 dil, 2, 1, 0 məsələn. Nə də bilgis olsun. Bu da onun maaşı. Burada sizcə, burada məsələn, biz dedik kolumlarımız bizi izah eləyir. İndi belə bir sual ortaya çıxır. Bu kolumlar izah eləyirsə, bu kolumların arasındakı münasibət nədir? Modelə baxanda biz bunu təxmin eləməliyik. Deməli, şəxsin adı, təcrübəsi, dili və maaşı. Burada maaş nə olacaq? Asılı tərəf olacaq. Asılı tərəf. Nəyə görə asılı tərəf olur? Çünki maaşı nə təşkil edir? Yəni, maaşın yuxarı aşağı olmasına nə təsir edir? Şəxsin təcrübəsi və dili. Məsələn, dil bilgisi. Tutalım ki, təcrübə və dil bilgisi. Bunlar nədir? Asılı olmayan tərəf. Asılı olmayan tərəf. Deməli, biz nəyin sayəsində maaşı müəyyənləşdirdik? Təcrübə və dil bilgisinin. Biz artıq buradan müşahidə edirik ki, məsələn, adamın təcrübəsi 6 ildirsə və yaxud da onun dil bilgisi 2 dil bilirsə, biz onun maaşını yüksək eləməliyik. Model necə başa düşür? Model bunlar arasındakı patternları. Patternlar münasibətləri. Məsələn, görürük ki, məsələn, 6, 2 və 1400. Bunlar arasındakı patternı öyrənir. Görürük 7, 1, 1800. Bunlar arasındakı patternı öyrənir. Görürük 4, 2, 1900 məsələn. Buradan patternı öyrənir. Və bu patternların hamısını yaddaşında saxlayır. Və bu patternlara görə artıq, məsələn, biz ona yeni şəxs verəndə, buradan, məsələn, yeni şəxs veririk, şəxsin adı, təcrübəsi, deyirəm, təcrübəsi 3 ildir, dil bilgisi 1 dil bilir. Modelin özü onun maaşını təxmin edir. Yazır ki, aha, mən bunu bayaq buradan öyrənmişdim. Yəni, buradakı patternları öyrənərək, mən sənə deyə bilərəm ki, buna nə qədər maaş təyin edəsən, 1100 manat təyin edəsən. Artıq anlayışı başa düşdükdə machine learning model necə işləyir? Yəni, bu hər modelə aid deyil təbii ki. İlkin giriş eləyəndə biz bunları daha çox müşahidə eləmiş olacaq. Deməli, nə oldu? Bunlar arasındakı patternları, yəni əlaqələri, izləri öyrəndi, bunları yadında saxladı. Yeni bir onun qabağına data verəndə artıq onun bunlar arasındakı patternlara uyğun müqayisə edir. Müqayisə eləyir və buradakı maaşla uyğun buradan onun bu maaşı təxmin yürüdür ki, aha, bayaq öyrəndiyim datada 6 təcrübəsi olan 2 dil bilən insana sən 1400 manat maaş vermişdin. Mən ondan yola çıxıram deyirəm ki, məsələn, 3 il təcrübəsi olan, məsələn, 1 dil bilgisi olan adama da 1100 manat maaş vermək daha uyğundur. Deməli, belə. Bir də, hər hansısa suallarınız varsa buyurun.
Mesela yani whiteboard'u rahat görebilirsiniz yoksa deməli onda keçək bu hissəyə əgər suallar yoxdursa. Bu hissədən baxaq. Deməli ha models work. Əslində burada izah olunandan daha yaxşı bir şəkildə mən izah elədim. Yəqin ki bu whiteboard düzgün baxa bilmisiniz. Bunu indi sizdən öyrənmək istəyərdim. Əla. Əgər whiteboard görünürsə deməli heç bir problemimiz yoxdur. Bu birinci səni Kaggle-da izah olunan formatdan, yəni buna baxdım. Tam başa düşülməyəcək formadadır. Yəni ikinci gidişən, yəni ilkin cəhd eləyənlər üçün machine learning haqqında. Yəni birinci decision tree-dən başlayır ona görə. Deməli buradan da baxaq. Burada məsələn bizə digər bir alqoritm, mən bayaq izah elədiyim məsələn nə idi? Decision tree alqoritması idi. Linear regression, regression alqoritması idi. İndi yəqin ki lövhə ancaq whiteboard görsənir. Bir dəqiqə. Buradan enter. Bir dəqiqə. İndi yəqin ki bu hissə görünür. Kaggle hissəsi. Mən bayaq deməli linear regression-dan, ümumiyyətlə regression alqoritmasından bəhs elədim machine learning izah edərkən. Burada isə Kaggle-ın özü decision tree-dən istifadə edib, məsələn decision tree alqoritması necə işləyir? Buna qərar ağacı deyirlər. Məsələn, tutalım ki indi baxır, burada da müxtəlif suallar verir. Does house have the more than two bedrooms? Bu nə deməkdir? Məsələn, tutalım deyir ki, əgər evin 2-dən artıq bedroomu var, no dediyin halda, məsələn, machine learning modeli çıxardır ki, aha, 2-dən artıq bedroomu yoxdursa, mən ev üçün 178 min dəyər müəyyənləşdirirəm. Yox, əgər, məsələn, cavab hədirsə, evin, məsələn, orada datada göstərilir ki, evin 3 bedroomu var, orada bizim üçün dəyər çıxardır. Orada bizim üçün dəyər çıxardır. Deyir, aha, bu evin qiyməti 188 min. Çünki bunun otaqlar, yəni bedroomlarının sayı 2-dən artıqdır. İndi burada nə izah eləmək istəyir? Deyir, improving the decision tree. Məsələn, nədir? Sualları artırırsan, elə bir tree-ləri artırırsan, qərar ağaclarında daha dəqiq suallar vermək üçün, daha ətraflı, məsələn, oradan məlumat əldə eləmək üçün artıq sən elə bir ağacın, qolların, budaqların genişləndirirsən. Buna nodlar deyirlər. İndi bu təbii ki ilk başlayanlar üçün tam uyğun deyil decision tree məntiqi. Burada bayaq indi baxarıq. Machine learning hansı hissələrdən ibarətdir? Supervised, unsupervised, semi-supervised, sonra məsələn deep learning hissəsi gəlir, reinforcement learning hissəsi gəlir. Bunlar bir-biri ilə müəyyən dərəcədə bağdaşırlar. Yəni təbii ki bunlar arasında yəni strong relationship var. Deməli decision tree-dən danışaq. Decision tree aha. Burada məsələn improve eləyir. Does house have the more than two bedrooms? Yəni eyni sualı verir. Əgər hədirsə qiymət yüksək olur, yoxsa qiymət aşağı olur. İkinci halda məsələn deyir ikinci decision tree sual verir. Burada da deyir məsələn 2 bedroomu varsa, tutalım ki məsələn burada predicted dəyər 178 min çıxardır bu şəkildə. Predicted dəyər 178 min çıxardır. Bunun improving hissəsinə burada ha, deməli bura. Hə, sualları çoxaldır. Məsələn, sual verəndə ki, 2-dən artıq otaq var, 2-dən artıq bedroom var. No halında yenə bir sual verir. Lot size larger than də, məsələn, bu şey square feet-dən artıqdırsa, məsələn, sual verir. Bundan artıqdır. No halında, məsələn, deyir, aha, bunun qiyməti 146 min olacaq. Hə halında, məsələn, qiyməti çox yüksək olur. Yenə buradan həmin sualı təkrarlayır, amma başqa formada. 11500-dən, məsələn, çoxdursa, məsələn, burada da no halında 170 min, görürsünüz, buradakı bayaqçı dəyərdən çoxdur. Nəyə görə? Bunun dəyəri daha böyükdür. Burada da yes. Decision tree, məsələn, daha dolğun, datadan daha dolğun məlumat almaq üçün, model üçün çox uyğun alqoritmadır. Model üçün çox uyğun alqoritmadır. Decision tree-dən alqoritmasından istifadə eləmək. Ümumiyyətlə, model, yəni machine learning-in özü bir neçə alqoritmalardan ibarətdir. Həmin alqoritmaların, yəni base alqoritmalar deyirlər də, backbone alqoritmalar. Onların, məsələn, optimize olunmuş formaları var ki, məsələn, bu, tutalım ki, məsələn, decision tree-dən istifadə eləmək mənim üçün çox da, necə deyilə, yüksək nəticə vermir. Mən tutalım ki, bagging, boosting-dən istifadə eləyirəm. Yəni, bunu artıq dərinləməsinə girəndə
yəni tasklardan, təcrübə ilə öyrənmiş olacağıq. Deməli buradan aha. Görürsüz burada çox biraz az məlumat verib model haqqında, modelin necə işlədiyi haqqında. Mən biraz daha geniş məlumat verdim ki, ilkin başlayanlar üçün narahatçılıq olmasın. Bir də indi ikinci hissəyə qayıdaq. Keçək ikinci hissəyə. Basic data exploration. Okay. Deməli bir bayaq dediyim hissələrə bir də buradan bir neçə qeyd tuta bilərsiniz. Bircə dəqiqə. Görək düzgün şeylə olmalı. Bəli, bəli, bəli. Yəni də misal olaraq göstərməyə çalışıram ki, modelin generalized olması necədir? Məsələn, tutalım Bakıya uyğun datanı götürdünüz. Öyrənib, model öyrənir həmin datanı ki, aha, bunun bu evdə, bu istiqamətdə yerləşən ev üçün bunun qiymətləri bu şəkildədir. Amma məsələn, mən ancaq Bakıdan evlər verəndə mənim üçün çox yüksək dərəcədə, yəni çox yüksək formada nəticələr verəcək. Amma məsələn, mən tutalım ki, Neftçaladan evlərin qiyməti ilə versəm, verməyəcək. Çünki öyrənməyə baxıb, tutalım ki, oradakı iqtisadi amillərlə buradakı iqtisadi amillər bir deyil. Yəni bu şəkildə, bu sadəcə bir misal idi ki, modelin generalized olması nə deməkdir? Belə. Deməli, bir dənə burada şeir hissəsindən biz keçək. Bu da whiteboard-da. Whiteboard əgər tam görməsəz, mənə yazarsız, çünki tam görünməyəndə problem yaranır. Bayaq quality-ni kimsə demişdi ki, yəni quality problemi var. Ona görə. Deməli, birinci hissə nə idi? Bizdə məsələn modeli, biz nə dedik? Machine learning-dən danışdıq və burada bir çox alqoritmaların olduğundan danışdıq ki, burada bir çox alqoritmalar var. İkinci halda biz nədən danışdıq? Deep learning-dən danışdıq. Üçüncü halda reinforcement learning-dən danışdıq. Sadəcə bunlara toxunmaq istəyirəm ki, sonrakı bu roadmap-də əlaqələri biləsiniz. Machine learning-də məsələn müxtəlif alqoritmalardan istifadə edirəm. Bu məsələn machine learning-də özü bir neçə hissəyə bölünür. Birinci hissə məsələn olur supervised machine learning, ikinci hissə unsupervised machine learning, üçüncü olaraq məsələn semi-supervised learning. Burada bizim nə dərəcədə modelə köməkli göstərməyimizə görə ayrılıb machine learning-in bu hissələrə bölünməsi. Məsələn, tam supervised learning-də hazır datanı verirəm modelə, o datada patternları öyrənir və ona köməkli göstərəndə bir növü məsələn ona məndən bir yerdə öyrənir. Yəni modeli məndən bir yerdə öyrəndiyinə görə məsələn buna supervised learning deyilir. Unsupervised learning-də bunun faizi məsələn aşağı enir. Semi-supervised learning-də məsələn bu hissələr inteqrasiya uğramış olur. Məsələn, sual olunur ki, machine learning varsa niyə deep learning-dən istifadə edirik? Deep learning daha geniş məsələn tutalım datalar üçün istifadə olunur. İndi biz bunu indi sizin nə qədər məsələn bunun dərinləməsinə ensəz machine learning-in o hissələrdə görəsiniz. Məsələn, convolutional neural network-dən istifadə edirlər, NLP, natural language processing, CNN məsələn hər hansı şəkil formatlarının, videoların və tipli analiz edib, bu hansı unstructured data formatların, NLP də yəni bizim danışdığımız dillərin maşın dillərinə çevrilib təxmin yürüdülə bilməsidir. Bunlara bir çox misallar görürük. NLP-dən ən çox harda istifadə olunur? Chatbotların yaranmasında istifadə olunur. Burada sözü nəyə gətirəcəm? Yəni bunlar deməkdə. Bunu yadda saxlamaq lazımdır. Hər hansı machine learning alqoritmasını öyrənəndə ona sadəcə riyaziyyat kimi baxsaq və yaxud da məsələn maşının dili kimi baxsaq biz başa düşməyəcəyik. Biz onu həyatla bağdaşdırmalıyıq. Təbii ki, bütün müqayisələr qüsurlu olacaq. Bizdə də bacarıq olmalıdır ki, həmin qüsuru müəyyənləşdirə biləsin. Amma mütləq müqayisə olunmalıdır. Məsələn, reinforcement learning də məsələn sırf agentlər üzərindən qurulur. Agent, məsələn, agenti kompüterdə agent yaradırsan və bunu göndərsən müəyyən mühitə, environment deyirlər. Bu environment-da öyrənir. Bu environment-da ona məsələn təltif eləyirsən, əgər səhv öyrənibsə onu məsələn tutalım ki, loru dedisə cəzalandırırsan, artıq bu şəkildə reinforcement learning öyrənir. Görürsünüz nə qədər məsələn bizim real həyata oxşuyur. Artıq bu müqayisələr sayəsində bizim machine learning journey-imiz daha sadə form alır. Yəni biz onu
həyatla, həyatdakı hadisələrlə uzlaşdıranda, məsələn, CNN, CNN nəyə oxşuyur? Məsələn, bizim convolutional neural network. Məsələn, bizim beyin sistemimizdə məsələn, müəyyən hissələr var ki, onlar məsələn, şəkilləri biz məsələn, baxdıq hər hansısa bir mühitdə. Oradan şəkilləri proses eləyə-eləyə göndərir əsas nöqtəyə. Artıq o şəkillərdən olan məlumatı biz beynimiz qəbul edir. Yəni demək olar ki, hissləri kənara qoysaq, yəni insan hisslərindən kənara qoysaq, süni intellektlə insan beyninin %90 oxşarlığı var. Yəni biz bu oxşarlıqla yola çıxsaq, biz machine learning hissəsini daha rahat formada başa düşmüş olacağıq. Deməli, indi keçək buradan. Buradan keçək bu hissəyə, yəni digər hissələri. Digər hissələrə baxaq. Entire screen, okay. Deməli, ekran görünürsə, indi biz buradan keçək Kaggle-ın öz hissələrinə. Yəni bunu Kaggle Big Data Exploration. Bizim bayaq nədən danışdıq? Biz statistikadan danışdıq ki, biz datalarımızı əldə edərkən statistika vasitəsilə onları danışdırırıq. Əgər biz dataları danışdırmasaq, onlar özü haqqında bizə məlumat verməyəcək. Yəni statistika aliminin də sözü var ki, bayaq dediyimi təkrarlayım. Datanı daha nə qədər daha çox işgəncə versə indi loru dildədir. İndi onun mənası nədir? Daha çox analiz edirik. Data snooping deyirlər də. Məsələn, onu nə qədər dərindən analiz eləsək, data özü haqqında bizə daha çox məlumat verəcək. Özü haqqında bizə daha çox məlumatın verilməsi nə deməkdir? Biz daha düzgün model quracağıq. Deməli, indi artıq Pandas vasitəsi ilə tutalım ki, data ilə biz datanı handle eləməyə çalışırıq. Deməli, buradan görün bir data götürə bilirimsə, buradan analiz eləməyə başlayaq. Desktopda olmalıdır. Məsələn, Titanic datasetini götürək buradan. Direk yükləsin. Deməli, yəqin ki, ekran görünür. Heç bir problem yoxdur. Hər hansısa bir problem varsa yazarsınız. Mən izah eləməyə başlayanda fikir vermirəm. Yəni, necə olur? O datanı sizlə paylaşmaq, Colab'ın linkini göndərilib, onu, yəni indi dərs müddətində bilmirəm, inanmıram paylaşa biləm, amma dərsdən sonra mütləq paylaşılacaq. Deməli, əslində bu datanı, yəni bu datanı əldə eləmək çətin bir şey deyil, yəni Google'da Titanic CSV yazırsan, CSV formatında data gəlir, amma dərsdən sonra eyni vaxtda işləyək bizdə deyə düz deyirsiniz, amma bunu neynəmək olar? Məsələn, sizdə daha yaxşı təcrübə alınsın deyə tutalım ki, məsələn, Basic Data Exploration burada onda link olmalıdır. Ümumiyyətlə, Kaggle-ın özündə Titanic Dataset-in linki var. Bircə dəqiqə. Buradan girək, baxaq. CSV yazın. Titanic CSV. Burada çıxacaq datalar. Buradan məsələn, hansı datan gitsə? Journey through Titanic. Bir dəqiqə görək, burada data var. Bircə dəqiqə. Yəni, burada bir dəqiqə dataset. Okey, dataset var. Görürsünüz, buradan Titanic datasetini buradan yükləyə bilərsiniz sadə formada. Kompüteri yükləndən sonra Colab-da da asan da olacaq. Buradan download hissəsini yükləyirsiniz. Kompüteri 265 nədir? Megabaytlıq. Datada çox böyük bir data deyil. Titanic output-dur bu. Total verilmiş. Yəni, burada bir çox datalar var Titanic-a aid. Yəni, uyğun biri, məsələn, bunu da seçə bilərsiniz. Hər hansı bir datanı seçə bilərsiniz buradan Titanic-in. Eyni datalardır, işləyə bilərik. Belə. Deməli, məsələn, biz datanı analiz eləməyə başlayanda, tutalım ki, birinci yenə variable yaradırıq. Həmin variable-a biz datamızı assign eləyəcəyik. Assign nədə ötürəcəyik bu data variable-un, bu yaratdığımızın içərisinə. Məsələn, mən yazıram PD. Aha. İndi biz Colab-5 deyirəm deyə bunun rahatlığı var. Amma birinci biz hər hansısa bir digər ID-lərdə və yaxud da digər
softwarelə də işləyiriksə, birinci bizə lazım olan kitabxanaları yükləməliyik. İlk öncə kitabxana məsələsini mən keçəndə izah eləmişdim. Yəni tutalım ki, məsələn, mənə riyaziyyat kitabı lazımdır. Mən öz notebookuma bu işlədiyim kollabə çağırıram ki, Axundov kitabxanasını çağırıram kitabıma. Oradan da deyirəm ki, Axundov kitabxanasından mənim üçün riyaziyyat kitabını çəkirəm oradan. Yəni eyni məntiqdir. İlk öncə lazım olan kitabxanaları yükləmək. Kitabxanaları yükləmək. Bu necə yükləyirəm? Import edirəm. Import pandas. Məsələn, tutalım ki, import pandas kitabxanasını. Belə təsəvvür edin ki, şəhərin hər hansı bir yerində pandas kitabxanası var. Və mən onu import həmin kitabxananın import vasitəsilə çağırıram. SPD nə deməkdir? Mən onu öz notebookumda, yəni burada yazdığım bu collab-də PD şəklində çağıracağım. Yəni pandas yazmaq mənim üçün uzun olacaq. Mən onu SPD, yəni əz yazıram. Bunun əzin mənası nədir? Yəni mən bunu PD şəklində çağıracağım. Import, məsələn, buradan deyirəm, mən hansına lazım ola bilər? NumPy lazım olacaq. Məsələn, NumPy nə idi? Computational proseslər aparmaq üçün Python-ın kitabxanasıdır. Mən də deyirəm ki, NumPy-ı MP şəklində çağıracağım. Məsələn, digər mən kitabxana lazımdır. Mən matplotlib-i çağıracağım. Matplotlib nədir? Vizualizasiya kitabıdır. Məsələn, pyplot.dlt. Bu şəkildə çağıracağım. Və bunu shift-enter-lə mən run edirəm. Yenə indi datamı yaradıram. Data variable-ını yaradıram. Bunun içərisindən datamı göndərməliyəm. Bunun pandasın, yəni bu nədir? İndi artıq mən pandas kitabxanasını çağırmış oldum. Buradan read CSV-də elə təsəvvür eləyin ki, həmin kitabxanadan çağırdığım bir kitabın özüdür. Bu kitabın funksiyası da dataları əldə eləməkdir. İndi burada diqqət yetirmək lazımdır. CSV, read CSV nə deməkdir? Read CSV-nin çağırılması o deməkdir ki, mənim datam CSV formatındadır. Müxtəlif növdə dataları olur. CSV formatında, JSON formatında, Kaggle-ın özündə datalar daha çox Parquet formasında da, o nə deməkdir? Dataların genişliyi, həcmi çox böyükdür. Ona görə onlar artıq, məsələn, CSV formatında, JSON formada saxlamaq, məsələn, məqsədə uyğun deyil, Parquet formasında saxlayırlar. HTML formasında var, Excel formatında var. Yəni, biz bu data tipləri ilə işləməyi öyrənməliyik. İndi bizim ən sadə formamız CSV formatıdır. CSV formatında datanı çağırmaq üçün read CSV funksiyasından istifadə edirəm. Read CSV. Aha, burada Ctrl Space ilə artıq bunun nə işə yaradığında baxa bilərəm. Görürsünüz, bunun burada nə qədər parametrləri var. Onun içərisində hansı parametrləri ötürə bilərəm mən. Bunlardan hamısından istifadə edə bilərəm. Bir dəqiqə. Aha, indi datamı necə çağırıram? Burada dırnaq içərisində Titanic CSV. Datamın özünü göndərirəm. Və mən datama baxmaq üçün nə eləməliyəm? Datanın özünü adını yazıram. Axtatan data variable-ın içərisinə göndərmişəm. Mən burada mən əməliyyat elədi. Həmin datanı göndərdim datanın içərisinə. İndi shift enter-lə mən datama baxa bilirəm. Aha. Deməli, bayaq biz nədən danışmışdıq? Rollardan və kolumlardan. İndi sual olunur ki, məsələn, indi biz bu dataya baxırıq. Rolları və kolumları gördük. İndi sizcə bizim datamız hansı formadadır? Rollar və kolumlar var, data frame-lər var. Deməli, bizim datamız structured data tipinə aiddir. Aha, indi belə görünmək bizim üçün belə səliqəsizdir. Mən ona görə head funksiyasından istifadə edirəm. Aha, head funksiyası ilk 5 row-nu mənə göndərir. Rollar da burada yanlışlıq eləməyək. İndekslənmə 0-dan başlayır. Ona görə də 0, 1, 2, 3, 4. İlk 5 datanı mənə göndərir. Mən burada içərisində dəyər də verə bilərəm. Məsələn, 25 verirəm, 25 dənə çıxardacaq. Göründüyü kimi 0-dan başladı, 24-ə qədər çıxartdı. Məsələn, burada bir çox funksiyalar var. Bu funksiyalar ümumiyyətlə yadda saxlamaq lazım deyil. Bunları daha çox analiz və yaxud da machine learning modelləri quraraq yadda saxlamaq daha məqsədə uyğundur. Məsələn, info yazıram və yaxud info yazmıyorum. Data yazdım, nöqtə qoydum. İndi baxım, görüm hansı funksiyalar var. Aggregate var, align var, append var, apply var. Bir çox funksiyalar var. Bu qədər funksiya var. Məsələn, indi mən nə yazmaq istəyirəm? İ hissəsinə gəliyim. Info. Aha, görürəm burada info hissəsi var. Datam haqqında məlumat əldə eləmək istəyirəm. Shift-enter-lə
Shift Enter ile bunu run edirəm. Deməli, aha, data type'larına baxırıq. Deməli, iş dərslərində qeyd elədiyim kimi data type'larını bilmək bizim üçün önəmlidir. Gördüyü kimi burada kolumların adları, hansı kolumlar var bizim datalarımızda, bunlar kolumların adlarıdır və burada hansı value'lar nə şəkildədir? 891 non-null value, yəni passenger ID-nin demək olar ki, null value-su yoxdur. Aha, burada deyir ki, age-in 711, hamısının 891 olmalıdır axı. Biz bayaq nə gördük? Bir dəqiqə, buradan baxım, görüm, hər hansı problem yoxdur. Bu arada bir də niyə düzgün demək istəmir? Anlamda, kimsə variable deyib hamısı da. Səsləndirək deyim. Hə, deməli. Burada biz nə nədir? Biz də ilk datamızı, datanı çağıranda, məsələn, buradan shift enter ilə basanda baxırıq ki, bizim 891 row-umuz var. 891 row nə deməkdir? Hər bir kolumun özünün 891 dənə values olmalıdır. Baxın, burada hər bir buradan kolumun 891 values olmalıdır. Amma biz burada nə gördük? Bu data info yazandan sonra baxırıq ki, passenger ID-də 891-dir, survive-də 891-dir, p-class-da 891-dir, name-də 891-dir, məsələn, sex-də 891-dir, age-də 714-dir. 714-nin olması nə deməkdir? Deməli, 891 çıxı 714. Bu qədər null value-su var. Null value nədir? Həmin value-lar yazılmayıb. Deməli, cabin hissəsində 204 null value var, non-value var, qalanların hamısı null value-dir, yəni yazılmayıb cabin hissəsində. Embark-də isə sadəcə bizim neçə dənə var? 2 dənə. 2 dənə null value-umuz var. İndi bunu necə baxa bilərik? Bunun da müxtəlif funksiyaları var. Data is null. Is null nədir? Yəni bunu yenə deyirəm. Interpret eləyərək başa düşməyimiz daha yaxşıdır. Nə deməkdir? Is null nə işə yarayır? Yəni sual verir ki dataya, sənin nə qədər null value-un var? Və sonra mən sum funksiyasından istifadə edirəm. Sum funksiyasından istifadə eləmək nədir? Yəni soruşdun nə qədər, hansı value-ların null-dır? Yəni datanın hər bir value-suna soruşur ki, hansı value null-dır? Yəni boşdur. Ondan sonra sum funksiyasından istifadə edərək həmin nə qədər null value-ların olmasını mən topluyuram. Shift Enter ilə bunu run edirəm. Aha, göründüyü kimi passenger ID, survive, p-class bunlarda yoxdur. Ta ki age-ə qədər. Age-in 177 dənə null value-su var. Null value nədir? Yəni boş. Dəyər yoxdur. Cabin-də 687-dir. Embark-də isə bizim bayaq dediyimiz kimi 2-dir. Bura qədər hər hansı sual varsa, buyurun, ünvanlayın. Hər hansı sualınız varsa, buyurun, ünvanlayın, boşluq qalmasın. Əlavə. Deməli, buradan baxaq. Burada type-larına baxaq. Yəni, burada data type-ları növləridir. Integer 64 formasında olan var. Obyekt dataları var. Məsələn, obyekt tipindədir. Float 64-dür, float 64-dür. Yəni, bu data type-ları növləridir. Bunları da, məsələn, istəsək, handle edə bilərik. Yəni, əgər datamız bizə bu imkanı verirsə, təbii ki. Handle demək nədir? İstədiyimiz formata gətirmək. Integer 64-dürsə, məsələn, mən integer 32 istəyirəm və yaxud da float 64 istəyirəm. Deployment-də biz görəcəyik. Float 64 formaları daha uyğundur. Deməli, data is null sum funksiyasını yazdıq. Bir dəndə baxım, hər hansı sual yoxdur. Bəs biz GitHub-da necə də CSV dosyasını yükləməliyik. Bəs GitHub-da necə edək? GitHub-dan da yükləyə bilərsiniz, təbii ki. GitHub-dan da funksiyanı yükləyə bilərsiniz, datanı yükləyə bilərsiniz. Başqa, belə. Yəni, CSV formatında da yükləyə bilərsiniz, digər formatda da yükləyə bilərsiniz. Digər formatda da sadəcə search eləyib, ona uyğun funksiya nədir? Hansı funksiya onu handle edib bizim notebook-umuza yükləyir? Ondan istifadə edib yaza bilərsiniz. Sadəcə bir də bunu təkrarlayayım ki,
programmingin, data scientistin, machine learning engineerin hamısının ortak nöqtəsi daha güclü search eləmək qabiliyyətidir. Belə. Deməli, is null sum funksiyasını istifadə edin. İndi bir sual olmuş ki, mən bu null value-ları necə handle eləyə bilərəm? Necə məsələn çıxarda bilərəm? Age-i məsələn istəmirəm də age-də null value-lar olsun. İndi bunun yöntəmi necədir? Məsələn data yazıram. Bunları sadəcə misal olaraq göstərirəm. Data age məsələn bunu bu variable-ın içərisinə getdim və bunu assign edirəm data age. Buradan mən hansı funksiyadan istifadə eləməliyəm daha düzgün başa düşmək üçün? Nöqtə fill null. Fill null funksiyası nədir? İndi buna baxaq. Fill null funksiyası nə edir? Fill null value-lar. Bayaq hansı funksiyadan istifadə elədim? Is null. Is null nədir? Soruşur ki, hansı null value-dur? Fill null da isə həmin null value-ları fill, yəni doldur. Həmin null value-ları doldur. İndi məntiq budur. Null value-ları doldur. Amma nə ilə doldur sualı? İkinci olaraq o decision tree alqoritmasını. Məsələn biz alqoritmaları daha yaxşı öyrəndiyicə ona görə məsələn bu bir çox şəxslər deyir ki, alqoritmaları uşaqlara öyrətmək lazımdır. Alqoritmaları öyrənəndə bütün məsələlərə alqoritmik sistemlə baxa bilərik. İndi birinci nə sualımız oldu bizim? Null value-ları doldur. İkinci sual olaraq nə ilə doldura bilərik? Məsələn burada deyirəm ki, mən data age içərisinə verirəm. Data age-in mini ilə doldur. Yəni bunun min nədir? Average ilə. Aha, gördünüz ki, heç bir problem yoxdur. İndi gəlin mən yoxlayım. Null. Buradan da sum funksiyasından istifadə edirəm. Sum funksiyasından istifadə edirəm. Baxıram ki, null value-um age-dən gedib, mən age-i doldurdum axı. Görürsünüz? Heç artıq null value-su yoxdur. Bütün dəyərləri doldurulub. Bayaq necə idi? 177 dənə null value-su, yəni boş value-ları var idi. Mən onları is null funksiyası, fill null funksiyası ilə doldurdum. Və indi göründüyü kimi age-in yoxdur. Bir də cabin-im var. İndi məsələn cabin-ə mən baxıram ki, cabin mənim üçün önəmli funksiya deyil. Önəmli kolum deyil. Mən cabin-i hər hansısa bir modelin məntiqində istifadə eləməyəcəm. Ona görə nə etməliyəm? Məsələn, cabin-i çıxardıram. Heç cabin-in özünə ehtiyac yoxdur. Həm də 687 dənə null value-sunun olması nə deməkdir? Bu deməkdir ki, artıq mən onları mini-də yoxdur axı. Mən ondan yəni doldurum yeri. Yəni orta hissədən belə çoxdur null value-ların sayı. Ona görə mən nə edirəm? Cabin-i məsələn çıxardıram. Burada da məsələn bir neçə funksiyalar var. Data.drop-dan istifadə edirəm məsələn. İndi buradan baxa bilərəm. Və yaxud drop-na, məsələn, tutalım, columns yazıram və bunun içərisinə məsələn, göndərəm cabin. Yəni olsun içərisində bunun hansı parametrləri var? Buradan olsun baxaq. Məsələn burada tutalım baxaq ki in place var. Yazıram. Bunun hansı nədir? Yəni qalıcı olaraq bunu yerinə yetir. Qalıcı olaraq datanı sil. Deməli, buradan cabinə baxaq. Hə, cabin yəni performansa deyəndə burada bir izah edici məqsəd cabində yerləşir. Bunun əvəzinə məsələn buradan bir neçə funksiyaları var ki, ticket-lə məsələn tutalım ki deyirəm. Onu müəyyənləşdirmək olar. Kabinləri buradan çıxardıram. Həm də null value-ları daha çoxdur. Yəni handle etmək mümkün deyil. Mən necə handle edə bilərəm? Bax bu
otağın üstərində C35, C85 yazıb, yəni bu otaqdır. Mən onu özümdən ata bilmərəm, axı məsələn C40 olsun və yaxud da A5 6 olsun, bunu nəylə doldura bilərəm? İndi rəqəm olanda siblings məsələn, neçə bacı qardaşları var idi, oradan sağ çıxanların və yaxud da sağ çıxmayanların. Mən bunları 1000-lə doldura bilərəm, yəni əvrisindən doldura bilərəm, amma bunda ümumiyyətlə mümkün deyil. Ona görə də təbinə ehtiyac duymuram. Aha, nəyə gördüm mən? Passenger ID survived, kəbini çıxartmayıb. İndi məsələn, tutalım kəbini çıxartmaq üçün mən nə eləməliyəm? Əgər in place true, yəni bunu run edeyim. Bir əgər in place varsa, bunun içərisində. İndi bir də data columns-lara baxaq. Yoxsa digər funksiyadan istifadə edirik. İndi baxaq, passenger ID survived, kəbinə baxaq. Kəbin yoxdur. Nəyə görə? Mən burada hansı parametrdən istifadə elədim? In place true-dan istifadə elədim. Məsələn, bu Kaggle-ın intro hissəsində bunları vermir. Mən sizin daha yaxşı machine learning-ə o başlanğıc start nöqtəsindən support eləmək üçün bunları izah edirəm ki, yəni ümumi alış necədir? O təcrübə şəklində baxış daha anlaşıqlı olur. Bu hissədə biraz çox şey veriblər, sadə. Basic data exploration. Məsələn, burada da eyni şəkildə file path-lə məsələn göndərir. Kernelin özündə yazıb bu file path-i göndərir, yəni Kaggle-dan. Kaggle-dan ümumiyyətlə qanunları qəbul eləməlisiniz. O hər dataya gedəndə ondan sonra datanı yükləyə bilərsiniz. Reach funksiyasından bunu çağırdı. Bu digər datadır. Interpreting in data description. Aha, gördünüz? Burada bu hissədən sonra sizin tapşırıq işləməyə bizi gözlənilir. İndi burada bayaqca mən min anlayışlarımı bax izah elədim. Bu nə izah idi? Mən dedim ki, statistika hansı hissələrdən ibarətdir? İki hissədən. Tam olaraq boşluqları nə ilə doldu? Passenger ID drop edir, duplicate dəyərlərində silmək olar. Drop edir, yox, drop duplicate value-ların oxşarlığıdır. Əgər duplicate funksiyasını istifadə edirəmsə, məsələn, tutalım ki, necə deyim, bir kolumun içərisində bir neçə dəyər təkrarlanır. Misal olaraq, streaming servislərdir. Orada Netflix, məsələn, tutalım ki, Hulu gəlir. Mən orada sadəcə Netflix, Hulu və necə deyim, unique adlarını istəyirəm. Onda məsələn, drop duplicate-dən istifadə edirəm. Orada yazıram, məsələn, orada da parametrlərimi verirəm ki, keep first, məsələn, ilki saxla, qalanların hamısını çıxart. Drop duplicate kolumun value-lar üçündür. Drop funksiyası isə kolumun özü üçündür. Yəni belə. Deməli, mean, standard deviation, bunlar nə idi? Bizim descriptive statistikaya aid olan hissə idi, datanı danışdırmaq. Datayla daha çox, dataya daha çox bələd olmaq üçün statistikanın bir bölməsidir. Biz burada 25, 50, 75, bunlar kvartallardır. Q1 ilə deyil, Q2, Q3. Yəni nədir? Birinci kvartal, ikinci kvartal, üçüncü kvartal. Məsələn, bunlarda percentile anlayışından gəlir. Percentile-lar nədir? Məsələn, 25-ci, aha, burada da yazdığı kimi. 25-ci percentile nə deməkdir? Məsələn, percentile-la percentage-i qarışdırmaq olmaz. Percentage faizdir. Məsələn, tutalım ki, sinifdə 12 nəfər qız var və yaxud da 12 nəfər qız var, 10 nəfər də oğlan var. Oğlanlar qızların neçə faizini təşkil edirlər? Və yaxud da ümumi sinifin, qızların ümumi sinifin neçə faizini təşkil edirlər? Bu, percentage anlayışıdır. Faiz etibarilə müəyyənləşdirdik. Percentile anlayışı o deməkdir ki, məsələn, 25-ci percentile o deməkdir, datanın 25% hissəsi, yəni bu hissədə uzanır, yəni bu hissədə yerləşir mənasıdır. 75% percentile odur, interquartile range-lər var, interquartile nədir, məsələn, Q3-dən Q1-i çıxır, o arada olan hissəni ölçür. Yəni, bunlar dediyim kimi, çox dərin deyil, amma yəni, orta hissədə öyrənilməsi şeylərdir. Belə. Deməli, buradan Basic Data Exploration bunu da çox sadə şəkildə burada yazıblar. Your first machine learning model. Yəni, burada bu kolumdan istifadə edəndən sonra handle edir. İndi burada tam yazmayıb. Reach search funksiyasına datanı verir, datanı göndərir. Bu görsün datanı da bir qarşıdan olar. Selecting prediction target. Məsələn, mən target istəyirəm. Mən nəyə öyrənmək istəyirəm? Price-ı öyrənmək istəyirəm. Ki, məsələn, datamın price-ı nədir?
bunu təxmin eləmək üçün. Y dəyərimə əsas hissəni bayaq nədən danışmışdıq biz? Asılı olan və asılı olmayan tərəfdən danışmışdıq. Asılı olan tərəf nə idi? Maaş idi. Çünki nədən asılıdır? Təcrübə və dil bilgisindən asılıdır. Maaşı nə təxmin eləyir? Təcrübə təyin eləyir. Təcrübə və dil bilgisi. Deməli, biz burada Y-də nə yazmalıyıq? Burada price nədir? Asılı tərəfdir. Digər dəyərlərə görə mən price-ı təxmin eləyəcəm. Ona görə də artıq yəni variable-ın içərisinə, bu Y variable-ın içərisinə mən nəyi göndərirəm? Asılı olan tərəfi göndərirəm. Burada da məsələn choosing features, məsələn Melbourne features, rooms, mass rooms, məsələn tam bunlar da necə deyim, asılı olan tərəf, asılı olan tərəfi təyin eləyir. Bayaq nədən danışmışdıq? Təcrübə və dil bilgisi. Bu da təcrübə dil bilgisinin yerinə rooms, best rooms, land size, latitude, longitude, məsələn misal olaraq bunlar. İndi mən də X variable-ın içərisinə bunları göndərirəm. Bunlar hansı dəyərləri deyirlər bizə? Bizdə indinci isə deyəndə iki cür variable-ımız var, kolumumuz var və yaxud variable-ımız var. Dependent, independent. İndi bizdə müstəqil olana artıq bunlar daxildir. Yəni bunlar müstəqildir. Rooms, best rooms, land size. Bunlar price-dan asılı deyil. Price əksinə price-i təyin edir. Deməli, x dəyərinin içərisində, x dəyəri nədir? Asılı olmayan tərəf. Bunu göndərdi və describe elədi. Məsələn, buradan baxır. Buradan x dəyərlərinin içərisində baxır. Məsələn, rooms, best rooms, land size, latitude, longitude. Sonra, məsələn, head funksiyasını istifadə edir. 5 dəyəri, məsələn, göndərdi. Building your model. Məsələn, sən iç modeli yaradanda you will use the scikit-learn library to create your models. Bu nə deməkdir? Scikit-learn bayaq kitabxanalardan danışdıq da. Kitabxanaların mahiyyəti nə idi? Ümumi kitabxana olur. Sən oradan hansısa bir kitabı seçirsən. Scikit-learn də machine learning modellərinin qurulması üçün istifadə olunan bir kitabxanadır. Biz oradan artıq istədiyimiz kitabları seçib öz datalarımızı handle eləyirik. Öz datalarımızı modelə göndərdik və model təxmin edir və yaxud da nə bilim model alqoritmanın öz təbiətinə uyğun davranışlar sərgilədirik. Deməli burada nə olur? Birinci hissə stepslər modeli qurmaqda. Define what type of model will it be? Yəni sənin modelin hansı type-də olacaq? Yəni hansı alqoritmadan istəyirsən modelin olsun? Bunun sualı əslində birbaşa veriləsi cavab deyil. Yəni yəni sizə ilk başda təxmin edə bilərsiniz, təcrübəvizdən bilə bilərsiniz ki, məsələn, tutalım ki, ev məsələsidirsə, mən burada regression-dan daha yaxşı istifadə edə bilərəm və yaxud da tutalım ki, decision tree-dən istifadə edirəm misal olaraq, təcrübəvi olaraq. Amma məsələn, siz ilk baxışdan, məsələn, boosting, bagging, digər alqoritma növləri və onları bir yerə yığan küməslər də var da, yəni küməs alqoritmaları. Bunu necə bilə bilərəm? Bunu ancaq, məsələn, bir neçə funksiyalar yazaraq, datanı həmin modellərdə öyrədərək, məsələn, hansı model daha yaxşı accuracy göstərir, hansı model daha yaxşı performans göstərir. Bu şəkildə öyrənə bilərik. Bu da bizə ola bilər ki, bəzi hallarda necə deyim, köməklik göstərməsin. Çünki bu modellərin içərisində də xırda düzəlişlər etməklə onu daha yaxşı formata gətirmək olur. Məsələn, tutalım ki, məsələn, mən regression-dan istifadə edirəm. Onun parametrlərini, bayaq parametrləri gördükdə biz bilirik parametrlər nədir. Bunlarda da, modellərdə də hyperparameter optimization var. Yəni, onların hyperparametrlərin, hyperparametrlər belə deyim ki, ilk öncə əsasən datanın, patternların müəyyənləşdirməkdə əsas rol oynayan, bütün yükü çiyinlərini alan parametrlərdir. Yəni, hyperparameter. Hyperparameter optimization da həmin parametrləri optimizasiya eləyərək modeli, məsələn, eyni modeldir, amma optimizasiyadan sonra bayaq 67% performans göstərirdi. Artıq optimizasiyadan sonra, məsələn, misal olaraq deyim, 83% performans göstərir. Bu nədir? Hyperparameter optimization-dır. Yəni, bu sualın cavabını da yenə geniş ətraflı verdim. Modeli seçmək üçün yenə ilk növbədə özünüz modeli təyin edə bilərsiniz. Yəni, təcrübəvi olaraq baxırsınız ki, məsələn, bu model bu datada bu model daha güclü performans göstərər. Amma onları sınaqlardan keçirərək, digər alqoritmalarda onları qoşaraq daha yaxşı nəticə əldə edə bilərsiniz. İkinci isə fit hissəsidir. Fit nədir? Uyğunlaşdırma. Ümumiyyətlə, fitlə predikti ilk başda biraz fərqlilərin ayrımı var. Fit nədir? Fit odur ki, modeli yaratmışsan,
Amma datanı hələ göndərməmişsən. Fit funksiyası o şey yarayır ki, baxın, capture patterns from provided data. Yəni, o pattern fit, əgər fit funksiyasından istifadə elədimsə, məsələn, model fit yazıram, model.fit yazıram və datanın içərisinə göndərirəm. Bu nə deməkdir? Gedir datadakı bütün məlumatların hamısını öyrənir. Onların arasındakı bütün patternları, relationshipləri öyrənir. Amma hər hansısa bir təxmin yerinə yetirmir. Nəyə görə? Çünki mən predict funksiyasını yazmamışam. Ona yeni bir data verməmişəm. Nə də onu bunu üzrə əmr verməmişəm. Bu əmri vermək üçün mən predict funksiyasından istifadə etməliyəm. Model predict yazanda ona yeni bir data göndərirəm. İndi bu nümunələrdə görəcəyik. Yeni bir data göndərirəm. Artıq o datanı təxmin edir. Evaluate nə deməkdir? Determine how accurate the model predictions are. Yəni modelin prediction-ı yəni nə qədər düzgündür? Baxın. Tutalım ki bizim əvvəl datamız var idi. Bizim əvvəl datamız var idi. Bir dəqiqə şeiri dəyişdirim. Yəqin ekran görünür. Əla. Bir dəqiqə. Deməli. Mən burdan nədən istifadə edirəm? Bir dəqiqə. Hə. Model. Fit olanda nə olur? Fit olanda datanı göndərdim bura. Bunların dataların arasındakı bütün patternları öyrəndi. Yəni aralarındakı münasibətlər nədir ki, bu məsələn onun təcrübəsinə, dil bilişinə uyğun maşin təxmin edir. Model predict yazdım. Predict yazdım. Yeni bir data göndərdim. Bayaq fitdən öyrəndiyi məlumatlarla, buradan öyrəndiyi məlumatlarla, patternlarla artıq yeni növ datanı təxmin elədi və bizim asılı olan tərəfi bizə qaytardı. Output-u. Asılı olan tərəfi bizə qaytardı. Model evaluate nə idi? Artıq, bax, məsələn, yenə misal olaraq eyni datanı vermişəm. Bayaq öyrəndiyinin eyni datanı vermişəm. Bayaq öyrənmişdi ki, bu 144 min dollardı. Amma məsələn, mən bunu öyrəndiyində predict mənə nəticə evaluate-də nə öyrənirəm? Model nə qədər yaxındır düzgün təxminə? Düzgün təxmini 144 mindir. Bizim də təxminin maşının təxmini 148 mindir. Deməli 4000 arada fərq var. 4000 arada səhv eləyir. Belə bir dəqiqə. Deməli, indi buradan baxaq. Your first machine learning model. Burada necə elədi? Məsələn, scikit-learn-tree-dən bu nədir? Ümumi, deyək ki, ən geniş kitabxanadır. Buradan bu kitabxanaları, məsələn, yerləşdiyi yerdir. Buradan bu kitabxananı, məsələn, mənim üçün çağırır. Import eləyirəm. Decision tree regressor gəlir. Regressor alqoritması. Decision tree regressor alqoritması. Ümumiyyətlə, decision tree-nin bir çox növləri var. Qərar ağacı növlərinin. Mən yenə buradan variable yaradıram və bu yaratdığım alqoritmanı bunun içərisində assign edirəm. Random state verirəm. Producibility üçün. Və bunu məsələn birə təyin edirəm. Melbourne model fit yazıram. Fit nədir? X ilə Y-ə öyrənir. X-in dəyərinə nə vermişdim? X-in dəyərinə asılı olmayan tərəf dataları, kolumları göndərmişdim. Y-in içərisində nəyə göndərmişdim? Asılı olan tərəfi göndərmişdim. Artıq X ilə Y arasındakı bütün münasibətləri bu decision tree regressor alqoritması öyrənir. Deməli, artıq öyrəndiyinə görə mən predict edə bilərəm. Məsələn, mən
Bu bizim öğrenmiş modelimizdi. Fit olduğu bütün məlumatlar yığdığı. İndi predict funksiyasıyla içerisinde x head yazan. X head nədir? X variable'ın ilk 5 değerini mənim için qaytarır. İndi bunların yerine mənim baxın, rooms, bathrooms, land size, latitude, longitude bunları öyrənərək, yəni bunlara baxaraq onların qiymətləri nədir? Məsələn 100 məsələn 1 milyon 35 min məsələn. 1 milyon 465 min. Hər birinin dəyərini çıxardır burada. Deməli ney nədir? Hər birinin burada dəyərini çıxartdı bizim üçün. Bu şəkildə. Deməli burada çox sadə veriblər. Görün, görün. Burada artıq sizin sıranız gəlir. Siz exercise eləməlisiniz. Your first machine learning model. Sonra model validation. Model validation mən izah elədim. Model validation nə idi? Fərqlər idi. Yəni mənim modelim nə qədər yaxın və yaxud da nə qədər uzaqdır doğru təxminlə. Hə, içərisində model predict eləyəndə, yəni içərisinə göndərirəm, artıq bilir, əla. Artıq müəyyənləşdirir ki, dependent variable'ların əsasən pattern'ları öyrənir. Yəni dependent və yaxud da independent olması o qədər də önəmli deyil. Məsələn, müəyyən datalar olur ki, orada da clustering. Orada clustering'de bizim independent və dependent axtarışımız çox çətin olacaq. Məsələn, unsupervised learning'di. O, həmin algoritmalar problemlərin özlərinə görə seçilir. Baxın, mən tutalım ki, problemim regression problemidir. Pattern'ları öyrənirəm. Onun maaşı, təcrübəsi, dil bilgisi və maaşı. Bu mənim ilk baxışda nə problemimdir? Regression problemimdir. Bunlar arasındakı münasibətləri öyrənir və maaşı təxmin edir. Dependent və independent də öyrənir. Amma tutalım ki, məsələn, clustering anlayışlarda orada artıq bizim dependent və independent axtarışına çıxmamız biraz çətin olur. Orada digər alqoritmalardan istifadə edirik, klaslaşdırırıq. Məsələn, necə deyim? Üç rəng götürün, məsələn qırmızı, yaşıl, məsələn ağ. Ağı ağ klasterda birləşdirir, yaşılı yaşıl klasterda eləyir. Artıq ona yeni bir data göndərəndə o bax independent baxır ki onun rəngi nədir? Məsələn yaşıl. Aha, yaşılsansa deməli sənin üçün mən bir özüm folder yaratmışam, yaşıl folder yaratmışam. Göndərir məsələn yaşıl folderunun içərisinə. Yəni bunu tam da qəlib kimi qəbul eləməyin. Məsələn ancaq bu sistemdən istifadə edəcəm. Təbii ki, təcrübə elədiksən fərqlər görünəcək. Model validation məsələn buradan nədən yazır? Aha, error. Error nədir? Məsələn, nə qədər error eləyir? Actual'dan predicted-ə çıxıram. Bayaq nə elədim? 148 min vermişdi. Mən 144 min. 144 min idi evin qiyməti, amma modelimiz nə elədi? 84 min, məsələn, daha artıq çıxartdı. Bunu nə edirəm? Actual value-dan predicted-ı çıxıram. Məsələn, mən bilirəm ki, mənim dəyərim nədir? Min absolute value nədir? İndi burada fərqə baxaq. Actual value nə idi bizdə bayaq? 144 min idi. Predicted nə idi? 148 min. 144 mindən 148 min çıxanda nə edir? Mənfi 4 min edir. Min absolute value error o deməkdir ki, məsələn, tutalım ki, mən burada mənfi 4 min mənə lazım deyil, axı onu nə üzr ölçəcəm ki, mənfi 4 min məsələsin. Ona görə mən onu absolute value-ya çevirirəm. Python'da da ABS-ni öyrənmişdik, absolute value sistemini öyrənmişdik. Deməli onu absolute value-ya çevirirəm və mən error-uma baxa bilirəm. İndi buradan göründüyü kimi scikit-learn matrix-dən, kitabxanasından import edib min absolute error-u. Predicted home price, Melbourne predict x-i predict edir. Təxmin edir ki, x-in dəyərlərinə görə y-i təxmin edir. Sonra nə edir? Baxın, min absolute value. Baxın bu. İçərisində birinci nədir? Bu nə hansı dəyərdir bizim? Y bizim tutalım ki olsun actual value. Baxın, y bizim actual value-dur. Bu isə bizim predicted value-umuz. Nəyə görə? Biz burada predict elədik. Bu actual value, predicted value. Və burada min absolute value vasitəsilə içərisində proses gedir. Təbii ki biz modelləri və yaxud da bu machine learning hissələrində min absolute value bu şəkildə baxsaq məntiqi başa düşməyəcəyik. Məsələn, min absolute error-u gördük. Bunu özümüz necə yaza bilərik? Ona baxmaq lazımdır. Tam sigma'dan istifadə edirik. Qarşına gələn hər bir o topluyor. Bütün actual value'dan predicted value'ni çıxardır və bütün value'ların hamısını topluyor. Bunu Python'dan özümüz də yaza bilərik.
oradakı onun düsturuna uyğun artıq bu dəyəri çıxarır və bizdən iki parametr gözləyir. Birinci bu çağırdığımız kitab. Bu kitabxana import mean absolute error scikit-learn metrics-dən. Və bunun içərisində birinci hansı dəyər göndərdi? Birinci y-i göndərdi. Y hansı dəyərdi? X yox. Yəni bizim əlimizdə bu var idi. Biz bunu təxmin eləməmişik. Predict hansı idi? Biz bunu təxmin eləmişik. İndi bununla bunun arasında hansı fərqləri var? Sadəcə onu göstərir. The problem is in sample scores coding it. Hə, train test split nədir? Train test split-də sadəcə datanı hissələrə bölür. Baxın, X train, Y train. Yəni bunu buradan baxaq. Deməli buradan stop şeyir. Bu hissədən də baxaq. Deməli, hansı məsələyə baxdıq? Train test split. Train test split nədir? Mən datamı bir neçə hissəyə bölürəm. X train. Məsələn, X train, Y train. Y train. X test. Y test. Bu nədir? Məsələn, X train-lə mən iki cür götürməliyəm də. Baxın, mən o dataları harda yoxlamalıyam. Mən dedim ki, ümumi datanı göndərdim modelə, ümumi datanı modelə göndərdim, o öyrəndi. Yeni bir datanı mən hardan tapa bilərəm ki, buna uyğun modelimi mən yoxlayayım ki, modelim nə qədər düzgün təxmin edir. Buna görə datanı əldə edəndə biraz, necə deyirlər ona, qənaətli şəkildə həmin datadan istifadə edirik. Məsələn, datanı böldüm X train və X train, Y train, X test, Y test. Bu nə deməkdir? X train. Train nədir? Mən burada train eləyəcəm, öyrənəcəm. X train, məsələn, X test. Burada nə edirəm? Yox, bir dəqiqə. X train, Y train, məsələn. Y train. X train-də hansı dəyərlər olur? X train-də. Asılı olmayan tərəflər. White train-də hansı tərəflər olur? Asılı tərəflər. Mən buradan datamı öyrəndim, train elədim də. Datamı, məsələn, necə deyim, 100 min rowdan ibarət datam var. Onu 60 min və 40 min hissələrə bölürəm. 60 min və 40 min. 60 min datam da öyrənirəm, 40 min datam da yoxluyuram. Məsələn, 60 min datanı göndərdim train hissəsinə. X test, Y test. 40 min hissəsində də, məsələn, 40 min hissəsində də bunu yoxluyuram. Evaluate eləyirəm ki, məsələn, nə qədər düzgün təxmin eləyir və yaxud da burada accuracy sistemi necədir. İndi burada növbət dərsdə də ola bilər, öyrənəcəyik biz. Overfitting, underfitting anlayışları var. İndi toxunmayın bu mövzuya, qarışdırmayaq. Yəni, ola bilər ki, məsələn, mənim datam train-də daha düzgün, məsələn, train hissədə 98% nəticə göstərir. Amma testi görən kimi 38% nəticə göstərir. Mən baxıram ki, bu necə ola bilər ki, məsələn, datanın 98% yaxşı öyrənibsə, 38% necə nəticə göstərə bilər. Bu da modelin içərisində baş verən problemlərdir. Onlar da yəni, birini əsasən hyperparameter optimization proseslərindən sonra daha düzgün nəticələr əldə eləyə bilirik. Bu qədər, deməli, görək, orada nələrdən danışır. X-train-lə biz danışdıq. Siz dediyiniz sigma düsturunu mən bilmirdim. Bunu yoxdur elə. Çox olacaq. Onlardan öyrənmək olur. Sigma, məsələn, riyazi, necə deyərlər, riyazi işarədir. Notion. Riyazi işarədir. Məsələn, o hansı funksiyanı yerinə yetirir? Qarşına verilən hər bir şeyi, məsələn, toplayır. Məsələn, x çıx, y yazmışamsa, x-ə və y-ə ötürülən bütün argumentlər nə idi demişdik biz? X və Y-i olan parametrlərdir. X, Y-in içərisində göndərilən dəyərlər bizim argumentlərimizdir. Onlara gedən bütün argumentləri o prosesi yerinə yetirərək toplayır. X çıx, Y
yazmışamsa, 6-4 verdimsə, nədir? Altında ölüm çıxdı 2, sonra məsələn 8-4 verdim 4, 2 ilə 4 toplayır, toplayır, dayanmadan gedir. O for döngüsü ilə də belə, yəni anlayış olaraq belədir. Ancaq burada searching qabiliyyəti. Daha çox burada axtarma, araşdırma, müqayisə, belə. Deməli, biz buradan bunu izah elədik. Bu, Kaggle-da bunlar çox basit şəkildə və başa düşülməyən şəkildə verilib. Oradan keçmək istəmədim. Yəni, oradan keçsəydim, demək olar ki, heç başa düşülməyəcəkdi və əldə edəcəyiniz bir şey olmayacaqdı. Tam olaraq oradan keçsəydim. Biraz ətraflı keçməyə çalışdım ki, təcrübə mühitində əldə elədiyiniz bilikləri ilkin o starta başlayandan əldə eləyəsiniz ki, daha yaxşı insight əldə eləmiş olasınız. Deməli, burada nə idi? Validation Melbourne train, baxın, train X, well X, train. Validation nədir? Validation əvəzinə test də yaza bilirik də. Validate on demək üçün yoxlayıram. İndi əslində train test, validation test setdə ayrı olur. Bu bir siz nəyə bənzir? Bunu bir dənə daha yaxşı burada qeyd eləyim. Bunu azmı qayisəsini verirlər bu şəkildə. Baxın, tutalım ki, biz imtihana gedirik. Biz öyrənmişik məlumatlar, test hissə var. Məsələn, biz əvvəl öyrəndiyimiz materiallar. Bu train hissəsidir. Biz kitabı oxuyanda nə edirik? Train edirik də. Öz beynimiz görürsünüz nə qədər oxşuyur machine learning insan beyninə. Məsələn, biz imtihana hazırlaşırıq, kitabı oxuyuruq. Kitabı öyrəndiyimiz hissə train hissəsidir. Sonra, məsələn, evdə buna aid quizdə işləyirik. Quizdə işləyirik, bu da olur, məsələn, test hissəsi. Özümüzü test edirik. İmtihana gedirik, nə olur? Məsələn, imtihan. İmtihan nəyə aid olur? Məsələn, imtihanda validate olur. Məsələn, tam validate edirik ki, ən son nəticə burada artıq mən nə bal yığmışamsa oldu. Deməli, bizdə də indi daha çox train və test hissələrinə bölünür. Amma datamız daha çox olanda, daha düzgün məlumat əldə eləmək üçün 3 hissəyə bölürük. Train, məsələn, test, bir də validation hissələrinə bölürük. Və burada öyrəndiyimiz məlumatları bu hissələrdə yoxlayırıq. Yəni, özümüz necə, məsələn, evdə səhv təxmin eləyə biliriksə, indi bunu növbət dərsdə də baxacaq, səhv təxminlər nədir, overfitting və underfitting, o da bizim davranışlarımız oxşuyur. Məsələn, bu testdə ola bilər, biz nə qədər özümüzə və yaxud da təzə öyrənmişdik deyə yaxşı nəticə toplamışdıq. Amma əsl imtihanda görür ki, zəif nəticə toplamışıq. Yəni, belə. Yəqin ki, bu şey görünür daha əla. Deməli. Buradan şey screen-dən biz eləyək. Windows səsin. Deməli, burada da validation, əslində test set yazılmalıdır. Test setlərinə bölünür, train və testlərə bölünür və burada görürsünüz, bu funksiyanı çağırıb, bu funksiyanın içərisində x və y-i verib, random state-i verib, əslində burada faiz dərəcəsində verilməlidir ki, hansı faizi bura göndərsin. Percentage olmalıdır burada. Deməli, x və y-i, bunları x və y datanı bu hissələrə böldü, bu 4 hissəyə böldü. Train-ə, train-i göndərdi, validation-ə göndərdi bu şəkildə və burada alqoritmanı göndərdi, fit elədi, uyğunlaşdırdı, sonra absolute error-un tapdı, nə qədər səhv və ya düzgün təxmin edir. Artıq bu da bu hissədə qutardı, özünüzü yoxlaya bilərsiniz buradakı testlərlə. Mənim izah elədiyim tərzdən, məsələn, məncə burada daha yaxşı nəticə göstərəcəksiniz. Belə. Deməli, bizim artıq mövzumuz qutardı. 4 mövzunu keçdik, sabah isə modelin içərisində baş verən proseslərə baxacaq. Ki, hansı proseslər baş verir, hansı proseslər oldu. Ki, model səhv təxmin elədi və yaxud da model underfit eləyir, overfit eləyir bu şəkildə. Murad, çox sağ ol bir daha. Çox maraqlı dərs idi. Özüm də heç qaçırmadan izlədim yəni. Çox sağ ol, minnətdarım. Görək, əgər uşaqlardan sualı alan varsa yazsınlar. Bir iki dəqiqə gözləyək. Ondan sonra yekunlaşdırarıq.
Bir de burada 30 nəfər var yen deyə biz yəni biz planlaşdırırıq ki, həftə sonuna bir dənə oradakı Kaggle-də olan tapşırıqlardan birini işləyək. İndi ya sənə də vaxt olur ya 6-cı gün olar ya bazar günü olar eləyə bilərik. Yəni uşaqlar da yəni baxarlar ki, necə olur. Random state və test ayrı-ayrı şey elədi, ayrı-ayrı şey elədi. Orada qeyd elədiyim kimi, orada artıq size vermir. Yəni hansı faiz, pay faizi ona daxil olur. Random state demək üçün producibility məsələsidir. Belə, yəni ayrı-ayrı şeylərdir. Fərqli-fərqli parametrlərdir. Demək, təlimə əvvəldən həm Facebook, həm də TensorFlow Azərbaycan qrupunda elan edərik. Amma maraqlananlar qoşularlar. Yeni zaman yenə video yazısı olacaq YouTube səhifəsində. Yani, oradan da izləyə bilərsiniz. Yəni dərslərin hər biri orada yerləşdirilib. Yəni istənilən vaxt dəfələrlə baxa bilərsiniz. Yəni bir şey məhdudiyyət yoxdur. Okey, baxıram artıq sual yoxdur. Yavaş-yavaş yekunlaşdıraq. Bir daha izlədiyiniz üçün təşəkkür edirəm. Sonra bir sual gəldi. Amma biraz ümumi sualdır. Yenir sualdır, ümumi sualdır. Machine learning də hal-hazırda bütün sahələrdə istifadə olunur. Amma baxmaq lazımdır ki, mən machine learning-i hansı dərəcədə bilirəm ki, onu tətbiq edə bilim. Yəni ilkin anlayışları bir dənə də onda qeyd edeyim bu dərsin sonuna yaxın. Ümumiyyətlə bilgi anlayışında fərq olur. Biri var məlumatlayan, məsələn, ola bilir, məsələn, kursa gedirsən, müəyyən hissəni machine learning öyrənirsən, elə bilirsən ki, bilirsən. Amma bu öyrənməyin mən məlumatlayan hissəsinə daxil olur. Mən bilirəm isə biraz artıq zaman almalıdır. Artıq o zaman müddətindən sonra machine learning bütün sahələrdə istifadə edə bilərsiniz. Və onun uyğun da təbii ki işlər. Yaxşı, Nəcəfin bir dənə sualı var. Onu çıxardım. Random state nə zaman istifadə olunur? Random state bütün hallarda istifadə olunur. Yəni bütün hallarda deməli o modelimizi yüklədiksə random state-dən istifadə edirik. Artıq onun da mahiyyətin modeli işləyərək başa düşəcəyik. Baxın, indi random state-i yazdıq. Nəyə şey yarayır bu? Onu başa düşmək üçün biz artıq modelləri qura-qura onu başa düşürük. Əsas mənasını təbii ki onun bir izahatı var. Rahat ilkin anlayışda başa düşülən anlayış izahat deyil. Modeli quranda başa düşürsən ki, nə görə mən bu random state-dən istifadə edirdim? Digər yerlərdə çağıranda və ya bir də başqa bir suallarınız olarsa, birbaşa TensorFlow Azərbaycan Telegram qrupuna da yaza bilərsiniz. Orada yəni mindən çox qrupu üzv var. Orada yəni cavablandırılır, discussionlar olunur. Burada paylaşım linkini, məsələn, əgər bu sahə üzrə suallarınız varsa orada yazın. Yəni uşaqlar sağ olsun, hamısı bir-birinə dəstək olurlar, cavablar yazırlar. Xalid Nəzər bəyində bir sual var. Bunları öyrəndikcə Azərbaycanda məşğul olduqca maksimum hansı nöqtəyə çata bilərik və nə vaxt özümüzü ML-in bir hissəsi saymalıyıq? Özümüzü ML-in bir hissəsi. Təbii ki, az indi reallıqdan danışanda Azərbaycanda biraz onun tam vüsət alması biraz vaxt alacaq. Amma bu artıq yeni dövrdə remote işlərin çoxalması ilə problem deyil. Məsələn, sən Azərbaycanda oturmuşsan deyə burada machine learning daha geniş istifadə olunmur. Sən bu sahəni geniş təcrübədən keçirə bilməyəsin. Əgər dediyim kimi o tətbiqi bacarıq varsa, istənilən xarici startaplarda və yaxud da xarici şirkətlərdə işləyib, istənilən nöqtəyə də çata bilərik. Çox gözəl. İnşallah yenə sabah görüşürük. Yenə 7:30-da başlayacaq. Yəni ki, burada olanlar qaçılmasın. İkinci sırada düşünürəm daha maraqlı və daha praktik olar. Daha çox şey öyrənərik. Yaxşı, çox sağ olun. Sağ olun. Sağ olun.